COVID-19'u ağır keçirənlərin və xəstəlikdən ölənlərin böyük əksəriyyəti peyvənd olunmayan insanlardır. Bu açıqlama ilə Dünya Səhiyyə Təşkilatının rəsmi nümayəndəsi Margaret Harris çıxış edib. Onun sözlərinə görə, xəstəxanaya düşən və vəfat edən koronavirus xəstələrinin 99%-i vaksin vurdurmamış şəxslərdir və bu böyük faciədir. Harris qeyd edib ki, COVID-19 əleyhinə vaksinlər xəstəliyin ağır gedişatını və ölüm hallarının qarşısını almaq üçün yaradılır və bunun öhdəsindən çox yaxşı gəlir. Bu arada Rusiyada son bir ayın ən yüksək sutkalıq tələfat göstəricisi qeydə alınıb. 24 saat ərzində 812 nəfər COVID-19-dan dünyasını dəyişib. Avqustun 26-sından bəri ilk dəfədir ki, sutkalıq tələfat sayı 800-ü ötüb. Yoluxma sayı isə 19179 olub. Qazaxıstanda isə COVID-19'un ilk dəfə Nigeriyada aşkarlanan ETA ştamına yoluxma halı qeydə alınıb. Bu barədə ölkənin Səhiyyə Nazirliyi məlumat yayıb. Virusun bu mutasiyası Qazaxıstanın 4 regionunda aşkarlanıb. Dünya Səhiyyə Təşkilatından bildirilib ki, COVID-19'un narahatlıq yaradan variantları kateqoriyasına aid ETA ştamı indiyə də 77 ölkədə müəyyən edilib. Koronavirusun bu variantının kliniki əlamətləri yüksək temperatur, öskürək, iybilmə və dadbilmənin itməsidir. Ukrayna sentyabrın 23-dən sarı epidemioloji təhlükə səviyyəsinə keçir. Bu tarixdən pandemiya ilə əlaqədar daha sərt karantin qaydaları tətbiq olunacaq. Yeni qaydalara əsasən qapalı məkanda və ictimai nəqliyyatda maskadan istifadə, eyni zamanda metr yarımlıq sosial məsafənin saxlanılması məcburidir. Kütləvi tədbirlərin keçirilməsinə, mədəniyyət məkanları və idman zallarının fəaliyyətinə məhdudiyyətlər tətbiq olunacaq. Xavər Əliyeva, Vüsal Qaraca, Xəbərlər.